operativ qərargah məlumat yaydı. Azərbaycanda yoluxma sayı yenə kəskin artdı. Ətraflı videoda. Əziz izləyicilər, xəbərdən xəbərdar olmağınız üçün durmadan sizin üçün xəbər çatdırırıq. Bizə sadəcə like etməklə dəstək ola bilərsiniz. Öncədən təşəkkür edirik. Azərbaycanda koronavirus infeksiyasında 1013 yeni yoluxma faktı qeydə alınıb. 1244 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan yeni sabah hazır verilən məlumata görə COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 14 nəfər vəfat edib. İndiyədək ölkədə ümumilikdə 489.226 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilir. Onlardan 469.665 nəfər müalicə olunaraq sağalıb. 6.625 nəfər vəfat edib. Aktiv xəstə sayı 12.936 nəfərdir. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 10.853 nəfərdir. Ötən müddət ərzində isə ümumilikdə 4.923.009 test aparılır. Deyə Nazirlər Kabineti yanında operativ qərargahdan bildirilir. Mərtəbə olaraq mövzunu diqqətdə saxlayacağıq. Ölkədə və dünyada olan xəbərlərdən anında xəbərdar olmaq istəyirsinizsə, kanala abunə olub bildiriş butonunu açmağınız kifayətdir.